Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Dəhşətli qəza, iki qardaş və əmioğlu öldü. Bir gündə iki piyadan avtomobil vuraraq öldürdü. Vətəndaşların etibarından istifadə edən şəxs 63 min manat ələ keçirdi. Pulla xərclədim, torbağın dalınca sağa sola. Üç maşının iştirakı ilə zəncirvari qəza, xəsarət alanlar var. Bir qadın olmaqla 4 narkotacir saxlanıldı. 2 ildir məhkumluğu bitib, 2 il yarımdır. Qanunsuz üzərində silah sursat gəzdirən şəxs tutuldu. Gördüm silah da qoydum bəlimə. Şəmkirdə qəza 3 can aldı, 2 qardaş və əmoğlu dünyasını dəyişdi. Hadisə Şəmkir Şiştəpə yolunda qeydə alınıb. Şəmkir sakini 37 yaşlı Ramil Əmraslanov idarə etdiyi avtomobillə Şəmkir şəhəri istiqamətində hərəkətdə olarkən yolun dağətəyi aşırımından keçən sərt döngəsində idarə etməni itirərək qəzaya səbəb olub. Hadisə zamanı sürücü və onun əmsi olanları 43 yaşlı Habil Əmraslanov, qardaşı 47 yaşlı Şahin Əmraslanov həlak olub. Faktla bağlı Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Göygöldə 3 maşının iştirakı ilə zəncirvari qəza baş verib, sürücülər xəsarət alıb, 2 maşın isə yararsız hala düşüb. Gəncə Şəmkir avtomobil yolunun Gəncə şəhəri istiqamətindən çıxacağında inzibati cəhətdən Göygöl rayonuna tabi olan Quşqara kəndi ərazisində qəza qeydə alıb. Minik avtomobili idarə etmədən çıxaraq arxadan gələn kiçik tonajlı yük maşını ilə daha sonra isə sərnişin daşıyan mikroavtobusla toqquşub. Zərbənin təsirindən yük maşını yolun kənarındakı dərəyə aşıb. Xoşbəxtlikdən hadisə qurbansız ötüşüb. Hər üç maşının sürücüləri yüngül xəsarət alıblar. Yük avtomobili və minik maşını tamamilə yararsız vəziyyətə düşüb. Faktla bağlı Göygöl rayon polis şöbəsinin dövlət yol polisi bölməsində araşdırma aparılır. Hacıqabulda bir gecədə iki piyadanı avtomobil vurub, hər ikisi dünyasını dəyişib. Hər iki hadisə ötən gecə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, rayonun Pirsaat kəndi ərazisində minik avtomobili yolu keçmək istəyən Quba rayon sakini 58 yaşlı Vahid Yusifov vurub. Piyada aldığı ağır bədən xəsarətlərindən hadisə yerində keçinib. Digər yol nəqliyyat hadisəsi isə rayonun Muğan kəndi ərazisində baş verib. Naməlum markalı avtomobil yolu keçən piyadanı vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Sürücü hadisə yerindən qaçıb. Həmin sürücünün axtarışları istiqamətində əməliyyat tədbirləri həyata keçirilir. Ölən şəxslərin meyitləri isə müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Şirvan şəhər şöbəsinə göndərilib. Hər iki faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Astarada biri qadın olmaqla 4 narkotacir saxlanılıb, onlardan ümumilikdə 7 kilogramdan artıq narkotik vasitə və metamfetamin aşkarlanaraq götürülüb. Astara polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Astara şəhər sakini Günay Cəfərova bir bükümdə metamfetamini satarkən saxlanılıb. Onun yaşadığı evdən isə əlavə olaraq 2 qram metamfetamin və elektron tərəzi aşkar edilərək götürülüb. Araşdırmalarla Günay Cəfərovanın psixotrop maddəni Astara rayon sakini əvvəllər məhkum olunmuş Siyavuş Əliyevdən əldə etdiyi müəyyən edilib. Siyavuş Əliyev bir bükümdə metamfetamini və bir ədəd metadon həbini saxdıqdan sonra saxlanılıb. Onun üzərindən bir bükümdə heroin, 6 bükümdə metamfetamin, yaşadığı evdən isə 1 kilogram heroin və elektron tərəzi aşkar edilib. Bundan qabaq da bir dəfə narkotik maddənlə deməli məhkum olmuşam. 2 ildir məhkumluğum həyatım bitib, 2 il yarımdır. Bu gördüyünüz narkotiklər də mənim üzərimdən çıxıb. Digər əməliyyat tədbiri nəticəsində isə rayonun Şahağacı kənd sakini Oqtay Quliyev heroin satarkən saxlanılıb, onun üzərinə baxış keçirilib və bir büküm heroin aşkarlanıb. Araşdırmalarla narkotik vasitənin əldə olunduğu mənbə də müəyyən edilib və həmin şəxsin Astaranın Şahağacı kənd sakini Emin Mikayılov olduğu məlum olub. Emin Mikayılov iki bükümdə narkotik vasitəni satarkən cinayət başında saxlanılıb. Üzərindən əlavə olaraq 5 bükümdə heroin də aşkarlanaraq götürülüb. Onun evindən axtarış zamanı 5 ədəd bağlamada 6 kiloqramdan artıq tiryək, bir bükümdə 70 qram psixotrop maddə metamfetamin tapılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Nəsimi rayon polis idarəsi 22-ci polis bölməsi əməkdaşları tərəfindən üzərində qanunsuz odlu silah sursat gəzdirən, əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Natiq Hüseynov saxlanılıb. Onun üzərinə baxış zamanı bir ədəd Makarov konstruksiyalı atəşə yararlı tapanca, bir ədəd həmin silaha məxsus daraq və 3 ədəd patron aşkar edilərək götürülüb. Saxlanılan şəxs silah sursatının ona məxsus olduğunu və polisə təhvil verməyərək qanunsuz olaraq üzərində gəzdirdiyini etiraf edib. Məhəllə tərəfə getdim, oradan zibilli tərəfdən tapdım, qara salafanda.
Gördüm silah da qoydum belimə. Faktla bağlı 22-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Nəsimi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, aidiyyat üzrə polis idarə şöbə və bölmələrinə müraciət edə bilərlər. Quba rayonunda alqı-satqı mərkəzində işləyən bir nəfər şəxs vətəndaşların etibarından sui istifadə edərək onların nə az, nə çox təxminən 63 min manat pulunu ələ keçirib, həmin şəxsi polis saxlayıb. Quba rayonunun Zizik kənd sakini 48 yaşlı Məmməd Mustafayev rayon sakini olan bir qadına rayon ərazisində torpaq sahəsi satacağı barədə yalan vədlər verərək onun 30 min manat pulunu dələduzluq yolu ilə ələ keçirib. Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanılıb və o ilkin dindirilmə zamanı törətdiyi cinayət əməlini itiraf edib. Götürdüm ondan 30 mini. Torpağın sənədləri zanıcı gezdim, yəni hazırlaya bilməmişəm, çətinlik çəkirəm. İndi yəni, pulu da xərclədim o torpağın dalınca sağa sola, yəni öz şəxsi işlərimə. Dedim, satarım torpağdan, alarım əlavə pul. Saxlanılan şəxsin ətrafında aparılan araşdırmalar nəticəsində onun digər cinayət əməllərinin də üstü açılıb. Məlum olub ki, eyni əməllə o daha 3 rayon sakinini aldadaraq onların ümumilikdə 33 min manat pullarını mənimsəyib. Polis əməkdaşları Məmməd Mustafayevin digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Quba rayon polis şöbəsinə və ya şəhər telefonlarından 023 33 5 35 11, 023 33 5 43 02 nömrələri ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.